как Армении, так и Азербайджана. Heç kim, nə Azərbaycan, nə Ermənistan, nə də Dağlıq Qarabağ sakinləri böhranın dərinləşməsində maraqlı deyil. Bunu Rusiya prezidenti Vladimir Putin canlı yayım zamanı deyib. Bildirib ki, Rusiya ciddi bir böhranın nizamlanmasında müəyyən rol oynadı. Nə Azərbaycan, nə Armeniya, nə tem bolə jiteli Nagornova Qarabağa. Nə Azərbaycan, nə Ermənistan, nə də Dağlıq Qarabağ sakinləri böhranın dərinləşməsində maraqlı deyil. Dostluq şəraitində yaşasaq, yalnız insanların təhlükəsizliyi sahəsində deyil, həm də sosial sahədə həyatın normallaşdırılması üçün şərait yaradacaq. İnfrastrukturun bərpası, Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiyasından bağlı bir çox problemlər var. Xüsusilə orada, haradakı dövlət sərhədi olmayıb, İttifaq Respublikaları arasında inzibati sərhəd var idi. İndi tərəflər problemlərin həlli üzərində işləyir. Rusiya, Azərbaycan və Ermənistan nümayəndələrindən ibarət xüsusi üç tərəfli işçi qrup yaradılıb. Məsələlərin həlli, regionda normal münasibətlərin yaradılması üçün hər şey edəcəyik. Сделаем всё для того, чтобы восстановить нормальные отношения в регионе. Onun sözlərinə görə silahlı qarşı durmanın yenidən başlayacağını gözləyərək yaşamaq mümkün deyil. Rusiya prezidenti ümidvar olduğunu bildirib ki, 10 illərlə yığılıb qalan problemlər tezliklə həllini tapacaq.